Azərbaycanın gələcəyi qeyri-neft sektorunun inkişafındadır. Elə bu səbəbdən də ölkədə ərzaq təhlükəsizliyinin 100% daxili istehsal hesabına təmin edilməsi hədəflənib. Buna yönələn fəaliyyətlərin başında 2015-ci ilin kənd təsərrüfatı ili elan olunması durur. Ötən 14 il ərzində ölkəmizdə 1,4 milyonu daimi olmaqla 1,9 milyon iş yeri yaradılıb. Azərbaycan Respublikası regionlarının 2014-2018-ci illərdə sosial-iqtisadi inkişafı dövlət proqramı hazırlanıb. Ümumiyyətlə, son illərdə aqrar sektorunun inkişafı ilə bağlı 6 dövlət proqramı həyata keçirilib. Respublikanın 28 rayonu üzrə 183 min hektar ərazidə 43 aqropark yaradılıb. 2018-ci ildə daha 15 aqropark istifadəyə veriləcək. Son 14 il ərzində nəhəng tarixi infrastruktur hesab ediləcək 4 su anbarı tikilib. Təkcə ötən il ölkənin regionlarında 18 min hektarda fındıq bağları salınıb. Bugün adam başına düşən sərmayələrin həcminə görə Azərbaycan dünya miqyasında lider dövlətlər sırasındadır.